Rusiya sülh məramları 2 ilə yaxındır ki, Qarabağda müvəqqəti fəaliyyət göstərir. Lakin onların fəaliyyəti heç də qənaətbəxş deyil. Çünki Qarabağda müxtəlif təxribatlar törədən ermənilərin hərəkətlərini ya görmür, ya da görməzlikdən gəlirlər. İndi də ermənilər bu qəbildən olan növbəti qanunsuzluğu həyata keçirməyə hazırlaşır. Onlar Xankəndidə Güya İncəsənət Festivalı keçirəcəklər. Tədbirin təşkilatçıları isə Livan və Rusiyadan Qarabağa köçürülən ermənilərdir. Amma nə hikmətdirsə, Rusiya hərbiçiləri bu məsələdə də susmağı üstün tuturlar. Ermənilərin torpaqlarımıza icazəsiz səfərləri barədə yetəri qədər sərt ritorika ilə fikir bildirilsə də, görünür Məramlar hələ də tərəddüd içərisindədir. Qarabağ ərazisində qondarma Dağlıq Qarabağ rejiminin bundan sonraki atacağı tədbirlərin arxasında Azərbaycan silahlı qüvvələrini və ya siyasi iradəsini bölgədə Rusiya ilə üz-üzə qoymaqdan ibarət. Bu əslində biraz da modelləşdirilmiş, ssenariləşdirilmiş tədbirlərdir. Xüsusən də o festivalların önümüzdəki günlərdə Qarabağda, xüsusən də Xankəndi ərazisində keçirilməsinə cəhd etmələri. Bunlar biraz Azərbaycanın siyasi iradəsini, səbrini test edirlər. Xüsusən ermənilərin bu mərhələdə atacaq addımlarını nöqtə əməliyyatları ilə biz həyata keçirməliyik. Ermənistanda separatizmi dəstəkləyən sözdə müxalifət, xaricdən oturub Cənubi Qafqazı qarışdırmağa çalışan diaspor nümayəndələri hələ də nəyinsə dəyişəcəyinə ümidli görünürlər. Lakin ölkəmiz regionda gedən bütün prosesləri diqqətlə izləyib, adekvat cavab vermək iqtidarındadır. Analitiklər hesab edir ki, bu cür zərərli addımlar ermənilərə və onlara dəstək verən qüvvələrə problem yaradacaq. Son günlər post-müharibə nizamlaması ilə bağlı iki paralel proses müşahidə edilir. Bunlardan biri nəqliyyat kommunikasiya yollarının açılması, sərhədlərin demilitasiya və demarkasiyası ilə bağlı aparılan işlərdir. Digər istiqamətdə isə biz müşahidə edirik ki, həm sərhəddə vəziyyəti gərginləşdirməyə çalışırlar. Eyni zamanda Xankəndindən də qondarma respublikadan və separatçı qüvvələrdən müəyyən açıqlamalar gəlir və bu açıqlamalarda qeyd olunur ki, Rusiya sülh məramlarının müddəti uzadılmalıdır, sayı artırmalıdır, Minsk qrupu fəaliyyətə başlamalıdır. Və eyni zamanda sanki güya hökumət iclasları keçirilir, tədbirlər görülür və müəyyən sanki oradan fəallıq etməyə çalışırlar və bu baxımdan görünür ki, erməni tərəfdən mümkün razılaşmaları sabotaj etmək istəyənlər var. Bu məsələdə artıq rəsmi İrəvan öhdəliklərə sadiqliyini göstərmək üçün bu cür təxribatlara münasibətdə sərt ölçü götürməlidir. Əks halda Azərbaycan müvafiq addımlar atmaq məcburiyyətində qalacaq. Azərbaycanın uzatdığı zeytun budağını israrla geri çevirən ermənilər belə görünür ki, yalnız gücdən anlayır. Gedişat onu göstərir ki, onlar arzusunda olduqları dəmir yumruğu yenidən görməyə daha da yaxındılar.